geldi Christ. Yaşandan Salam bro, ben Toğrul Ahmet. Ve ben de Ahmetzade Turan. Bugün sizinle ilk defa olarak vlog videosu çekeceğiz. Kalkırıq İlsu'ya. İlsu Qaxın kəndidir. Yani en çok qar İlsu'da olur. Bugün 24 fevral. Son bir neçə ilin en sert kışı keçir. Hal-hazırda düşəndə sizə göstərərik. -5 ya 6 dərəcə soyuq var. İndi oturmuşuq 07-mizlə gedirik İlsu'ya. İnşallah qəşəng videolar çıxaracaq. Avtoş Turan'la yoldayıq indi. Bəli, mən Avtoş Turan. Kardeş, ora götürmək istəyirsən? Qardaşım, İlsu'ya sürsən zəhmət olmasın. Neçə olacaq? Kardeş, belə pis vaxtı, benzin zadla qalxırıq. Normalde 5 aparın ama sen yaxşı uşağı uşuyorsan 4.90 verersin. Kardeş olmaz axı belə. Niye ki kardeş? Çok ucuz aparın. Kardeş 07'm varsa deməli kayfım var da. İlsu'nun en meşhur yerlerinden biri olan Ulu Körpü'ye gideceğiz ve göstereceğim size bunları. Size kısaca Ulu Körpü'nün tarihsinden danışım. Geçmiş zamanlarda hemen bu körpünü yumurtanın sarısı nedir? Nedir? Maşın getmir. Ne deyə bilərsən sən? Turan, bu vəziyyət haqqında ne deyə bilərsən? Vəziyyət. Zorla bura kimi gəlmişik. Avtoş Turan, yolun ortasında saxladı maşını. Çevirsak, çevirsak. Oradan çevirelim. Sizi kaldık biz burada. Dostlar görürsünüz. VAZ-2107 markalı avtomobil, çıxabilmədiyi bir yer yoxdur. Təbii ki, arxada Toğrul Əhməd'in toxunması. Salam gənclər. Gördüyünüz kimi VAZ-2107 öz canavar gücü ilə bura qədər gəlib çıxdı. Qaqaş, avtoş oldum belədir də. Yanmadı da işıqlar. Qaqaş, avtoş oldum belədir də. Yəni, qırağda Amerikan kala. Dostlar, görürsünüz yolun ortasında qalmışıq. Bu dəqiqə bayaqdan loğalanırdıq ki, bəs belə elə bir canavarıq, maşın canavardır. Yollar bomba kimidir. Bunun çıxan mədiyi şeylər oyan buyan. Hamısı yalan söhbətdir dostlar. Yolun ortasında qalmışıq bu dəqiqə. Kömək axtarıq cəmanıqdan. Sən çıxmaz Gənclər, qalmışıq deməli yolun ortasında. Bilmirik indi nə edəyək. Gənclər, gördüyünüz kimi maşının üzə altı buz bağlayıb. Qıraqlardan zaddan. Dostlar, sizə demişdim ki, bugün 24 fevral, yəni son bir neçə ilin ən soyuq qışı olacaq. Onu da sizə göstərim neçə dərəcədir bu dəqiqə hava soyuqluğu. 24 Şubat. Budur dostlar. -7 dərəcə. -7 dərəcə. Bu dəqiqə İlsu'da da bugün maksimum -13 dərəcəyə qədər düşəcək. Hal-hazırda da -7 dərəcədir. İstə sizə yenidən yeniləyim. Lazım deyil, qaqaş. Turan! Nə gəzirsən qaqaş?
bu itiraflar tet ya. Üstü beniz bıraşım al savet ya. Bes narodız naydı kan koy payet. Şasın ırkımız Çin'e beden Türk'ümüz. Söylenir Türk'ümüz çağlardan çağlar. Deməli iPhone'dan çekiliş edirdi. Telefon duran yerde söndü soyuğa göre. Üşüyür de telefonda. Biz de üşüyürük kagaş. Şimdi size de təcrübəyle göstereyim ki bu maşınların getdiyi bu yol necə? Buzdur. Özde bu adi ayakkabı, düşen ayakkabı değil, sapaşqıdır. Hala altı sertdir. Görək, yoxlayaq. Qaqaş, təzə almışam, satmıram. Allah arzusunda olanlara qismət eləsin. Yağdırma başıma. Ötüşəyimi, Qaqaş? Ateşle oynama, Qabil'le oynama, sonunda ellerin, dillerin yan... Dediğimiz ulu körpü, yumurta sarısından hazırlanıp dediğimiz körpü budur. Axır ki gəlib çıxdı. İndi isə gedirik hara? Dünyadan uzaqlara. İndi isə qalxırıq Sumuq qalaya. Dostlar, gözümə inana bilmirəm ki, burada baxın, ayaq izlərinə baxın. Bir neçə dəqiqə əvvəl, bəlkə də bir neçə saat əvvəl ayı burdan keçib. Güman edirəm ki, bu ya boz ayıdır, ya da boz qurudur. Axır ki, 1 kilometr yol qalxaraq Sumuq qalaya çatdıq. İndi isə gedək, yaxınlaşaq, görək nə var, nə yox. Deməli, bu qalaça keçmişdə düşmənlərdən qorunmaq üçün istifadə olunan bərk tikililərdən biridir. Keçmiş dövrdə, yəni İlisu Sultanlığı dövründə bu qalada insanlar qorunub. Deməli, bildirəm ki, mən burada oxusam heç kimə maraqlı olmayacaq. Ona görə yaxınlaşdırım. Kim istəsə dayandırıb bax, oxuya bilər. LAPD, open the door! Don't move! Что делать мне, душа больна? Не мог сердце вести.
İlk öncə bu zəhər məxluqa vurmaq istəmirdim. Kameranı yerləşdirib üstümə hücum elədi. Nə qədər də vurmaq istəmədim amma. Sən avarə, mən avarə, sən ayıqır binə. Gəl küləyə basan, gəl. Gəl cəmatın başını aldadan, gəl. Kus tuturuq dostlar. Ucudan qaçacaq kişi kimi. Kamera, kamera, kus. Mən öddüm. Başdım. Məlub olduğuma görə dəli kimi qaçacağım. Yəni çox təhlükəlidir. Evdə təkrar eləməyin. Çünki evdə belə bir şey olamaz. Küçələrdə insanların qabağına çıxır. İnsanlar başdan ayağa tüklü olan bu canlının nə olduğunu müəyyən edə bilmirlər. O həm də çox sürətlə qaçır. Hacı necəsən? Dostum J. Gedib Sumuq qalanında görüb gəldik. Sizə də göstərdik. İnşallah bəyənərsiniz. Videonu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Bəli, yanımızda Rəhim qardaş, Ağçaydan Rəhim qardaşdır. Telefonlarımız deməli məhv olduğu üçün Rəhim qardaşa ehtiyac qaldı və buyur. Nə deyim vallahi. Asediya qurdu bizim bizim. Çox gözəl mənzərədir həqiqətən. Biz bu mənzərəyə baxıb zövq almağa çalışırıq. Yollar buz bağlamasa baxmayaraq əhval-ruh yerimiz daim yerindədir, pozmuruq. Gəldi Christ, yaşamdan məhval. Dostlar, video yekunlaşdı. Bununla da videomuz sona çatdı. Sağ olun, salamat qalın.